Əziz və dəyərli Carify izləyiciləri, bugün çox dəyərli müştərimiz Rəşad bəy üçün Hyundai Grandeur Calligraphy Black Edition avtomobilini çatdırdıq. Avtomobil çox ideal vəziyyətdədir. Avtomobil cəmi 26 min kilometr yürüşdədir. Tamamilə qəzasız, zədəsiz. Rəşad bəydən öz təəssüratlarını almaq istəyərdik şirkətimiz haqqında. Rəşad bəy, buyurun. Hər kəsə salam. Turan bəy, çox sağ olun. Sizin şirkətə, sizin şirkətin təsisçilərinə təşəkkürümü bildirirəm. Ən xüsusi də Orxan bəyə, çünki seçim elədiyimiz maşında həm siz kömək elədiniz, həm də Orxan bəy kömək elədi. Seçilən maşını getdilər, tapıldığı şəhərdə yoxladılar maşını, detallı video çəkdilər, şəkillər göndərdilər, məlumatım oldu maşın haqqında. Mən də seçimimi təsdiqlədim. Çox sağ olsunlar bir daha, sizin şirkətə uğurlar. İşimiz daim irəli olsun. Həmişə belə yaxşı seçimli maşınlar gətirəsiniz müştərilərimizə. Bol-bol müştərilər Təşəkkür arzulayıram edirik. sizə. Çox sağ olun bir daha, təşəkkürlər. Xeyirli olsun, şadlıqlara sürəsiniz Rəşad bəy. Əgər siz də belə bir avtomobil sahibi olmaq istəyirsinizsə, Carify şirkətinə müraciət edə bilərsiniz.